Zaqatalada bağçılığa maraq xeyli artsa da yetişdirilən ağac tinkləri sayı etibarilə yerli tələbatı ödəmir. Tinkçiliklə məşğul olan bağbanların sayı az olduğundan bağ salmaq istəyən təsərrüfat sahibləri tinkləri başqa rayonlardan gətirmək məcburiyyətində qalır. Ancaq əksər hallarda həmin tinklər yerli şəraitə uyğun olmadığından istənilən nəticəni vermir. Belə götürəndə maraq yoxdur. Yoxa hesab şeydir, işləmirlər. Heç kim istəmir ki, torpaqla işləsin, əlləşsin. Bu indi zəhmət tələb edən işlər adamı. Maraq lazımdır ki, uşaqlar işləsin, bunu öyrənsinlər. Bunu biz yavaş-yavaş gedirik. Bundan sonra kim öyrənəcəkdir bunları? Tinkçilik sad, bütövlük salaram, calamağı öyrədirəm, göz vurmağı öyrədirəm, qələm salmağı öyrədirəm, ağacların necə becərilməsini, daranmasını öyrədirəm. Bunun maraq lazım. Maraq olan adamı öyrətmək olur. Amma maraq olmayan öyrətmək olmur. Son illər ənənəvi meyvə növlərinə tələbat xeyli artıb. Bağbanın sözlərinə görə rayonun iqlim şəraiti şaftalı və ərikdən başqa demək olar ki, bütün meyvə növlərinin yetişdirilməsi üçün uyğundur. Bununla belə insanlar bəzən xaricdən gətirilən müxtəlif ağaclara da maraq göstərir ki, bu növlər rayonda sınaqdan keçmədiyindən məhsuldarlığı və yerli şəraitə uyğunluğu sual altındadır. Türkiyədə reklamından qoz ağaclarına maraq artıbdır. Amma indi hələ bilinmir ki, bu bizim zonada necə məhsuldar verəcək, məhsul verəcək. Onların iqliminə uyğundur, bizim iqlimə uyğun deyilmi? Bir də vardır ki, daha fakt bilirsən ki, bu gilas ağacıdır, əkirəm. Bu, məsələn, göyəmdir, əkirəm. 3 ildən 100 kilo, 4 ildən 100 kilo, 150 kilo gilas yığıram, göyəm yığıram. Bu il Zaqatalada meyvəçilikdə yüksək məhsuldarlıq gözlənilir. Çəyirdəklərdə məsəl üçün indi çiçəklənmə və tozlanma dövrüdür. Hal-hazırda hava iş iqlim şəraiti olduqca gözəl keçir. Amma gələcəkdə yaz yağışları, leysan xarakterli, doluyla müşahidə olunan belə bir yağışlar yağsa, təbii ki, öz təsirini göstərəcək. Amma hal-hazırda elə bir təhlükə yoxdur. Qeyd edək ki, Zaqatalada yetişdirilən meyvələrin əksəriyyəti daxili bazarlara çıxarılır. Fındıq və xurma isə ixrac olunan məhsullar sırasındadır. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.